Salam, əziz Fabrilik komandası. Mən bugün sizə istəyirəm Fabrilikin marketing planı haqqında məlumat verim. Xüsusən də Gürcüstanda yaşayan məsləhətçilərimiz üçün. Deməli, bu Fabrilikin marketing planı üçün olan cədvəldir. Və bizdə marketing planı əsasən əlavə pul indirimləri, yəni maaş necə almaq olar? Bax, bunun üçün bizdə başlayır, deməli, sizin pul endirimləriniz 100 baldan. Baxın, burada qeyd olunubdur. 50 bal sizin şəxsi balınız və komanda ilə birgə siz 100 bal eləsəniz, olursunuz 3%-li məsləhəti və sizin hesabınıza 7,20 lari pul endirimi oturur. Növbəti pilləmiz 6%-li, yəni baş məsləhəti deməkdir. Burada da sizə göstərilir ki, yəni 50 bal şəxsi balınız və komanda ilə bir yerdə 200 bal toplasanız, siz olursunuz 6%-li məsləhətçi və sizin hesabınıza 28 manat 80 qəpik, 28,80 lari pul endirimi oturur və növbəti pillə 9%-lidir. 9%-li lider olmaq üçün bunun pul endirimi 124 manat 20 qəpikdir. Siz deməli komanda ilə bir yerdə 600 bal toplamalısınız. 600 kula. 50 kula şəxsi kulanız olmalıdır. Komanda ilə bir yerdə 600, yəni 550 də sizin gətirdiyiniz şəbəkə. Və olursunuz 9%-li məsləhətçi. Dediyim kimi 124 manat 20 qəpik sizə pul endirimi oturur. Növbəti pillə 12%-dir. Baş lider. Baş lider olmaq üçün, yəni 279 manatı qazanmaq üçün siz şəbəkənizlə bir yerdə 1000 kula sifariş yerləşdirməlisiniz. Yəni 50 kula şəxsi kulanız olmalıdır və sizin gətirdiyiniz məsləhətçilərlə bir yerdə siz əgər 1000 kula sifariş yerləşdirsəniz, bu zaman 12%-li lider olursunuz və siz 279 lari pul maaş əldə edirsiniz, yəni pul endirimi. Və vice direktor 15%-li lider. 15%-li lider olmaq üçün siz baxın 1500 kula komanda ilə bir yerdə sifarişləriniz olmalıdır bir kataloq dövründə, yəni 21 gün ərzində 50 kula şəxsi kulanız və 1450 kula sizin gətirdiyiniz komanda olur 15%-li lider və 523 manat 80 qəpik maaş qazanırsınız və 19%-li baş vitse direktor. Baş vitse direktor olmaq üçün siz komanda ilə bir yerdə 2000 kula toplamalısınız. 50 kula şəxsi kulanız və 1950 sizin gətirdiyiniz komanda və 19%-li lider və maaş olacaq 883,80 lari. Və ən gözəli, ən möhtəşəmi direktor statusudur. Direktor statusu üçün direktorluğa namizəd. Deməli, 23%. Baxın, ən gözəli budur. Buradan sonra başlayır gözəllər. Çünki pullar daha da artır. Burada 1605 manat 60 qəpik. Və bunu qazanmaq üçün komanda ilə bir yerdə siz 50 kula şəxsi kulanız və 3000 kula cəmi toplayırsınız. Olursunuz 23%-li məsləhətçi. Siz 1605 manat 60 qəpik maaş əldə edirsiniz. Və əgər siz bu statusu 8 kataloq olaraq saxlasanız, yəni 8 kataloq ərzində komandanızla bir yerdə 3000 kula toplasanız, bu zaman siz şirkət tərəfindən 2150 lari bonus əldə edirsiniz. Və soruşursunuz ki, məsləhətçilər mənə sual verdi ki, Tünzalə xanım, biz bu pulları necə əldə edirik? Siz demək olar ki, baxın, 7 manat 20 qəpik, 28, 24, bax 124 lari bu sifarişlər olana qədər, yəni siz bunu sifarişlər şəklində götürə bilirsiniz. Yəni bu pulları. Əgər sizin bonusunuz, sizin əlavə pul gəliriniz 15%-dən yuxarı qalxsa, yəni 523,80 artıqları maaşınız olsa, bu zaman siz bu pulu götürürsünüz, şirkətlə müqavilə bağlayırsınız və kartla, bankdan kart şəklində götürə bilirsiniz. Fabrilik şirkətində bu maaşlar 21 gün ərzində hesablanır. Yəni bizə hesablanan pul endirimləri
bizim şəbəkəmizə gələn məsləhətçilərin sayına görə deyil, toplanan ballar əsasında hesablanır. Ona görə də komandanızı toplayın və komanda toplamaqda ona görə sizə, yəni çoxları sual verir ki, Tünzalə xanım biz bunu təkcə eləyə bilərikmi? Xeyr, təkcə eləməklə siz yəni bunu bir kataloq ərzində uzaq eləyə bilərsiniz və o həmin məhsulları satınca, o məhsulu pula çevirincə sizin üçün yəni çox çətin olacaq, amma komandanızı toplayıb bu pulları siz qazansanız, sizin deməli maaşınız daimi olacaq və komanda ilə işləyib daha gözəl uğurlar və daha yüksək nəticələr əldə edə bilərsiniz. Çünki sizin gətirdiyiniz komandadakı məsləhətçilər də bu maaşlar üçün, bu qruplar üçün çalışar və onlar da uğur əldə edərlər. Nəticədə də sizi uğur qazanmış olarsınız. Və bundan yuxarı başlayır rütbələr. Yəni direktor, baş direktor, gümüş direktor. Baxın, bu da bizim şəbəkəmizdə yaranan direktorların sayına görə bizə artıq rütbələr təqdim olunur. Baxın, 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 görün nə gözəldir. Fabeli şirkətinin möhtəşəm marketing planı var ki, heç bir şirkətdə bu marketing planı yoxdur. Biz bəzi şirkətlər var ki, onlarda deyirlər ki, sən 15% desən, 9% desən, 12% desən, amma onlarda yəni maaş verilmir, pul yoxdur, heç bir endirim oturmur məsləhətçinin deməli şəxsi kabinetinə. Amma bizdə fabrikdə belə deyil, hətta 3%-dən belə başlayır bizim pul endirimlərimiz oturmağa. Hər kəsə uğurlar və bol şanslar arzu edirəm.